Şuşanın işğaldan azad edilmesi bizim hedeflerimizin arasında hususi yer tutur. Ne zaman bu olacak? Yakın mıdır efendim? Onu yani yakın geleceğe gösterir. Eşit alçak geliriz biz Şuşaya bayrağı sancaq. Bize candan da əzizdür ana torpaq. Yer avandan raketi Gəncəyə atmaq. Bu sənin xislətindədir qadını körpəni vurmaq. Hünərim varsa əgər əskərimin dur qabağında. O mübariz belə bir sırğa qoyubdur qulağımda. Gecələr titirəsir sən yatağında. Sökəcək süz hamımız. Xalq ordusuna rəhbərinə Canavarlar yığılıb sən gəlinin hər yerinə Bunu sən anla Paşinyan ən azından Dilübi əlləri ilə çıxararlar boğazından Nə qədər istəyirsən get ona zəng et Bunu dəng et ona dürtün buna sürtün Daha yoxdur sənə xökün Qanımın dar südü oyna Eşid açaq Yanı kıldar yanı mıhyar yanı çok yanlı